Salam əziz və dəyərli izləyicilərimiz. Bu gün sizlərə Mərdəkanda eksklüziv olaraq şəxsi inşa edilmiş, yeni təmirdən çıxmış, 4 sotun içərisində inşa edilmiş 4 otaqlı 180 min manat start qiymətə, torpağın da küpçəsi olan, evin də küpçəsi olan 130 kvadrat bir ev təqdim edəcəm. 130 kvadrat evin içdən içədir. Çöldən çölə belə kvadratı 140 kvadratdır. Hal-hazırda biz həyətdəyik, həyətdə giriş qapısının qarşısındayım. Avtomatik olaraq darvazası var. Böyük bir bura hər cür deyən var, talvar deyən var, nə bilim, naves deyən var. Hal-hazırda qaraj kimi və yaxud da altında oturmaq üçün nəzərə tutulmuş bir teras kimi istifadə olunan bir yerdir. Avtomatik olaraq darvaza piyada keçidi və sol tərəfdə keçən kimi həyət üçün nəzərdə tutulmuş sanitar qovşağı və kombi aparatı otağı yerləşir. İkisi bir yerdədir. İndi isə biz evin ön tərəfin, sizlərə bir dənə bağın əsas özəlliyini deyəcəm. Bağımız 30-a yaxın, saymamışam ancaq, 30-a yaxın meyvəli bir bağ evidir. Sırf hamısı meyvə gətirən bir bağ. Dəyərli izləyicilərimiz, həyətdə bir dənə yarımçıq qalan mangalımız, kebabxanamızdır. Burada su hövzəsi olacaq. Hamısı çəkilib, su, kanalizasiya sistemi hamısı çəkilib. Su hövzəsi burada yerləşək. Mangalimiz inşallah inşa olunacaq, qəşəy bir mangalin olacaq. 2 günə demək olar ki, hazırdır. Bütün aksesuarları, materialları alınıb, kərpiclər də alınıb, inşa olunub, təhvil veriləcək. Həyətdə su daimidir. Qaz, su, işıq hamısı daimidir. İndi isə keçirik evimizin sağ tərəfinə, ön tərəfə. Həyətdə hovuz var, filtrli hovuz. Meyvə ağacları, şəftəli, maşallah, şəftəli gör nə boydur. Bax, bax, bax. Operator qardaşım, bunu dərəcəm gedəndə sən yiyərsən maşında. Yaxşı, əziyyətin çox çəkirsən. Çünki mən səhər-səhər yemişəm ondan. Əriklər çox böyük əriydi, maşallah. Bax, güllü çiçəkli bir dənə böyük bir həyət. Evin qarşısı, hər tərəfi demək olar ki, terasdır. Qazlı suya işıq hamısı çəkilib, evin qarşısı işıqlandırması. Evin üstü çox möhkəm, belə deyim, çəpiçanla təmir olunub. Meyvə ağacda gavalıya bax. Gəlin bundan səhətim. Yiyərsin, nuş olsun. Dəyərli izləyicilərimiz, bağımız yenə deyirəm, bir daha tərifliyim də qoy sizlər üçün. Bax, indiki dövrdə, bu dəqiqəki dövrdə, 4 sotda olan həyətlərdə heç birisində belə bir meyvə ağacları olan bir bağ yoxdur. Bu qiymətə də 4 sotda, demək olar ki, bağ yoxdur Mərdəkanda. Hovuz, filtrli hovuzumuz inşa olunub. 3 metrənin 6 metrə olan filtrli hovuz. Motorxanamız burada yerləşir. Bura qonaq otağıdır. Qonaq otağından birbaşa hovuzun yanına çıxış var. Burada gün düşür. Lijanka üçün düzəldiblər. Gün işığı, D vitamini almaq üçün. Bütün meyvə ağaclar, hamısının üstündə meyvə var. Yetişib qutaranlar bitib, qalanlar isə qalıb. İndi isə keçək biz 4 otaqlı 140 kvadratdan ibarət olan evin 180 minli evimizin daxilində otaqları sizlərə təqdim edim. Buyurun, keçək evimizin daxilinə. Ya Allah, bismillah. Kiçik bir dəhliz evin içərisində. Evimizin döşəmə ilə tavanın hündürlüyü 3 metr 20 santıdır. Onu da sizlərə bildirim. Ön tərəfdə qoyulan pəncərələr hamısı vitraj pəncərələrdir. Birbaşa həyətə ön tərəfə baxır. Mətbəx mebeli. Soyducu üçün burada yer buraxılıb, mətbəx mebeli yığılıb. Aspirator hava çəkən 4 gözlü sobamız, su hövzəmiz. Yarım çıx qalan işte burada bir də krant qoyulub, o da alınıb, qoyulacaq inşallah. Mətbəxlə üzbəüz sağ tərəfdə yataq otağı. Bu yataq otağının özünün daxilində sanuzeli var. Evimizin daxilində 2 sanuzeli var. Biri ümumi olaraq sanuzeldir, bir də ki bu yataq otağında istifadə olunan sanuzeldir. Bir dənə də sanitar qovşağı həyətdə var. Bir daha söyləyirəm, torpağın da evin də küpçəsi var. 180 min manat start 4 sotda. Bu isə ümumi sanuzeldir. Mərkəzdə yerləşən ümumi sanuzel. Mətbəxlə yataq otağı bir dərə ümumi sanuzel demək olar ki, başqa bir hissədədir. İndi isə biz keçirik bu tərəfə. Ön hissə qonaq otağı. Qonaq otağından birbaşa həyətə görüntü. Qonaq otağında 2 dənə yan-bayan yataq otaqları yerləşir. Bu birinci qonaq otağında evin
Evin bütöv olarak döşemesi hamısı isti döşemeyle təmir olunub. İsti döşemeli. Bu isə üçüncü yataq otağı. Pəncərəsi birbaşa hovuza yan tərəfə baxır. Evin heç bir pəncərəsi birbaşa hasara baxmır, dəyərli izləyicilərimiz. Bir dənə də buradan baxaq. Buradan birbaşa hovuza çıxış var. Həyətə hovuza çıxışmaz. Əziz və dəyərli izləyicilərimiz, ev Mərdəkanda gözəl küçələrin birində yerləşir. 180 min manat start, 4 sotun içərisində. Qaz, su, işıq, telefon xətti, internet xətti hamısı daimi. Təmirdən yeni çıxıb. Valla gələrsiz, görərsiz. Burada divarın bir dəqiqə qalınlığına baxaq, o da sizlərə deyim son olaraq. Qoşa daşdır. Həm evin içərisi, həm evin çölü, hər tərəfi çox keyfiyyətli inşa edilmiş bir evdir. Təşəkkür edirəm sizə biz izlədiyiniz üçün. İzləməyə davam edin, abunə olmağı, paylaşmağı və bəyənməyi unutmayın.